İlham Əliyevin bu açıqlaması, yəni quru sərhədlərinin 4 il yarım ərzində bağlı saxlanılmasının təhlükəsizliklə bağlı olduğunu 4 il yarımdan sonra ifadə eləməsi dövlətin böyük bir yalanın içində olduğunu sübut eləmiş oldu. Baxın, 4 il yarım ərzində ölkənin rəsmiləri bizə nə deyiblər? Nə qədər bu gülüşə səbəb olsa da, qeyri-ciddi qəbul olunsa da, amma bizə hər zaman deyiblər ki, pandemiya ilə bağlı dövlət sərhədləri bağlı saxlanır. Elə deyilmi? Yoxsa yox. Hər kəs buna şahiddir. İndi mən deyirəm ki, dövlət və dövlət adından danışan vəzifəli şəxslər yalan danışmaz. Bax, bu birinci bunun ifşasıdır. Bəli, dövlətin və dövlətsiz həmsil edən vəzifəli şəxslərin vəzifəsi deyil ki, bütün həqiqətləri vətəndaşlarına desinlər. Başa düşürəm. Özüm də vaxtilə dövlət hakimiyyətini təmsil etmişəm. Elə həqiqətlər var ki, onu məhz o zamanda bəlkə də vətəndaşlarla paylaşmaq düzgün olmaz. Amma yalan da danışmayacaqsan. Bəzi həqiqətlər barədə susa bilərsən, amma yalan danışmayacaqsan. İndi isə birinci bu məsələ çıxdı ortalığa ki, Azərbaycan xalqı neçə ildir ki, aldadılır. Pandemiya, hamı deyir ki, yaxşı, bu qutarı baxır. Bu COVID-i görən yol muyum, neçə müddətdir. Dünya Səhiyyə Təşkilatı da deyir ki, bu iş bitib. Azərbaycan xalqını ələ salmaq nəyə lazım idi? Bu bir məsələ. Balaca məsələ deyil, yer gəlmişkən. Bütün dünyada özünə hörmət edən xalqlar öz hökumətlərinə yalanı bağışlamırlar. Azərbaycan hakimiyyəti illərlə bu xalqa yalan deyib. Onu ələ salıb, onu aşağılayıb, başını aldadıb, saxta fikirlərlə əsr gerçəyi gizlədib. İndi bizə deyirlər ki, təhlükəsizliklə bağlıdır. İlham Əliyev belə ifadə edir ki, quru sərhədləri açıq olsaydı, biz həlakətə məruz qalardıq. Nə bilək ki, bu həqiqətdir? Baxı, dünənə qədər illərlə deyilənlər sonra yalan çıxdı. İndi biz nə bilək ki, 3 aydan sonra da bunun da doğru olmadığı üzə çıxmayacaq. Haradan bilək? Yox, əgərləri bu sonuncu bəyanat budursa, gəlin bunu təhlil edək. Birincisi, dövlət başçısının borcu idi ki, göstərsin istiqaməti ki, bu təhlükə hardandır. Bu fəlakət hansı tərəfdən gələcəkmiş, görəsən. Axı, məntiq yoxdur fəlakətin Azərbaycana bu quru sərhədlər vasitəsilə gəlməsinə. Bizim indi neçə ölkə ilə sərhədimiz var, quru sərhədimiz var. Ermənistanla sərhədimiz onsuza bağlı. Elə deyil, Ermənistandan bu fəlakət gələ bilməz. Türkiyə bizə qardaş ölkədir. Oradan deməli, bizə fəlakət gəlməz. Bu da çıxdı, eləmi? Gürcüstan bizim strateji tərəfdaşımızdır və xüsusilə də axır vaxtlar Gürcüstan hakimiyyəti, deməli, indi bu avtoritar meyilləri seçəndən sonra, anti-qərb ritorikasına keçəndən sonra aralarından su da keçmir. Gürcüstan hakimiyyəti ilə Azərbaycan hakimiyyətinin və bir yerdə o jurnalist Əfqan Sadıqovun həbsinə də nail olublar, bircə işlər çevirirlər. O cümlədən anti-qərb ritorikalarda tam üst-üstə düşür. Deməli, Gürcüstandan da bizə bu fəlakət qapımızı döyüb, qurum sərhədlərini açın, sizə gəlmək istəyirik deyə bilməz. Elə mi? Bizim deməli 5 ölkə ilə ki, quru sərhədimiz var idi, onun 3-ü çıxdı sırada. Deməli, Azərbaycan hakimiyyəti İlham Əliyev bu işarəni ya Rusiya ilə bağlı verir, ya İranla bağlı verir, ya da hər ikisi ilə bağlı. Bunlar qaldı da. Hərçənd ki, bunu araşdırmaq bizim borcumuz deyil. Onun özü bir istiqamət verməlidir ki, bir inandırıcı olsun ki, bu təhlükə hardan gözlənilir. İndi bir-bir biz bunları təhlil edək. Görək ki, bunların hansından bu təhlükənin gəlməsi realdır. Yaxşı, bəs Rusiya ilə axı İlham Əliyev deyir, biz müttəfiqik. Bu necə oldu ki, sən müttəfiqlik haqqında sənəd imzaladığın və həqiqətən də can edildən kömək elədiyin, onu belə iqtisadi vəziyyətdən dirçətməyə çalışdığın, hər müstəvidə, hər imkanda dəstəklədiyin bir ölkədən sənə nəyə görə sərhədindən fəlakət gəlsin? Hanı məntiq? Yaxşı, əgər doğrudan da Rusiyadan bizə fəlakət gələ bilərsə, niyə görə onu müttəfiq elan edəmsən Azərbaycan xalqına? Qorxudan mı? O versiya boş söhbətdir. Mən hər kəsin nəzərini çatdırmaq istəyirəm ki, Rusiya indi elə bir vəziyyətdədir ki, bütün keçmiş Sovet ölkələri arasında ən kasıb, ən belə deyək, hərbi baxımdan gücsüz, elə siyasi baxımdan da vəziyyəti kövrək olan, baxın, hansı ölkələrdir? Moldaviya, qorxmur Rusiyadan. Ermənistan, qorxmur Rusiyadan. Tacikistan, qorxmur Rusiyadan. Hamısı bizdən daha çox asılıdır Rusiyadan. Və hamısı bizdən dəfələrlə zəifdir. Amma Rusiyadan qorxmurlar. Azərbaycan hakimiyyəti deyə bilməz ki, qorxumuzdan biz bunu eləyirik. Əksinə, biz görürük ki, necə deyərlər, ürəkdən ürəyə yollar görünür.
Biz onu görürük ki, Azərbaycan rəhbərliyi ilə Rusiya rəhbərliyini birləşdirən ümumi dəyərlər var. Demokratiyaya nifrət, qərbə nifrət, avtoritarizmi qoruyub saxlamaq. Yaxşı, indi müttəfiqindən hansı təhlükədən danışırsan? Növbəti ölkəyə keçək. İran. İran bu 4 il yarımlıq müddət ərzində son bir aydan başqa idarə olunub, deməli, İranın hazır ki, ali dini lideri və keçmiş prezidenti rəisi tərəfindən. Rəisi ilə sonuncu görüşdən sonra İlham Əliyev bəyanat verib ki, biz o qədər gözəl işlər görürük ki, bir yerdə. O dünya ölkələrinin bizə paxıllığı tutacaq ki, biz nə qədər yaxınıq. Yaxşı, bu qədər yaxın ikən, dünyanın da belə paxıllığı tutacağı bir yaxınlıq var idi aranızda. Necə oldu ki, bu ölkəni özünüzə təhlükə görürsünüz? Özünüzə təhlükə görürsünüzsə, niyə görə bu qədər yaxın olmuşsunuz? Yaxşı, mən hörmətli izləyicilərin yadına salmaq istəyirəm ki, 2-ci Qarabağ savaşından sonra regional problemlərin həlli üçün İlham Əliyev tərəfindən irəli sürülmüş altılı formatı vardı. Elədir yoxsa yox, yadınızdadır. Uzun illər hamı rədd edirdi, amma İlham Əliyev israrla deyirdi ki, regionun problemlərini biz 6 ölkə öz aramızda həll eləməliyik. Hansı idi o 6 ölkə? Onun ikisi Rusiya və İran idi. Yaxşı, bunlardan əgər bizə fəlakət gəlirsə, qapının ağzında quru sərhədlərinin o tərəfində fəlakət durubsa, niyə görə israrla bu ölkələrlə əməkdaşlığı, tərəfdaşlığı, müttəfiqliyi seçirdi, amma dünyanın demokratik ölkələrinin regiona gəlməsinə imkan vermirdi? Daha iddia edə bilmərsən ki, Böyük Britaniyadan, Almaniyadan, hətta Fransadan quru sərhədləri ilə bizə fəlakət gəlirdi. Deməli, o fəlakət bizə gələ bilməz quru sərhədləri ilə. Oradan fəlakət nəzər cəhətdən gəlsə də hava sərhədləri ilə gəlməlidir, təyyarə ilə gəlməlidir. Onlarla bizim heç bir quru sərhədimiz yoxdur. Deməli, bu fəlakət ancaq gələ bilərdi Rusiyadan və ya İrandan. Bəs bu ölkələri bizə müttəfiq kimi, sıryan kimi idi? Bəs bu ölkələr bu regionun söz sahibi olmalıdır siyasətini kim aparırdı? Ona görə də görürsünüz mü ziddiyyəti? Ya həqiqətən bu ölkələrdə hansısa bir fəlakət varsa, hökumət böyük səhv eləyib həmin ölkələri bizə müttəfiq kimi sırmaq, təqdim eləmək. Yox, əgər müttəfiq kimi təqdim eləyirsənsə, deməli, onda bu fəlakət haradan gəlir. Gördünüz mü? Uyğun gəlmədi. Ona görə də hökumət izahat verməlidir, xalqa izah eləməlidir. Bu fəlakət hansı qapını döyür ki, mən Azərbaycana keçmək istəyirəm, o qapı saxlanılıb. Və yeri gəlmişkən, o məsələyə keçək indi. Təsəvvür eləyək ki, həqiqətən də ya Rusiyadan, ya İrandan, ya da elə hər ikisindən hansısa maraqlı qruplar, diversiya qrupları, nə bilim təhlükəli qruplar, hansısa fundamentalistlər Azərbaycana gəlmək istəyirlər. Quru sərhədləri açıq olanda onlar belə tanklarını, toplarını, pulemyotlarını çiyinlərinə qoyub gələcəklər. Onlar nə edəcəklər? Pasportla gələcəklər, əlləri cibində, orada X-ray nəzarətindən keçəcəklər, onlar yoxlanılacaqlar. Elədir yoxsa yox? Bəs indi həmin adam həmin pasportu ilə bilet alıb təyyarə ilə gələ bilməz? Həmin o nəzəri cəhətdən diversant, həmin o təxribatçı, onlar gələ bilməz? Həmin o dini radikal, nə bilmirəm kimi görürlər də bunlar indi o təhlükə mənbəyi kimi, fəlakət mənbəyi kimi. Onlar pul tapırlar təyyarə bilet almağa, təyyarə bileti ilə gələcəklər. Kim deyir ki, sərhəd karvansara qapılarıdır, açıq olmalıdır? Quru sərhəddə yoxlanmalıdır, hava sərhəddə yoxlanmalıdır. Necə təyyarə ilə gələn adamların hamısı yoxlanılır, necə yoxlanılır? Sənədləri yoxlanılır, vizası yoxlanılır, özü yoxlanılır, siyahları yoxlanılır ki, bu Azərbaycana girişi qadağan edilib yoxsa yox. Bütün o imkanların hamısı quru sərhədlərində də var da. Niyə görə Azərbaycan hakimiyyəti öz quru sərhədlərini karvansara kimi təsəvvür edir? Bizim indi mən o hörmətli izləyicilərə o tərəfində deyim ki, bəli, bizim ola bilsin ki, Rusiya ilə sərhədimizdə, xüsusən də orada şimal sərhədimizdə bir şeylər baş verir. Mənim məlumatlarım tam deyil, ona görə də o barədə ətrafı danışmaq istəmirəm. Tutaq ki, məsələn, Dağıstanla Rusiya Federasiyası ilə onun o sərhədimizdə bəzi yerlər var ki, belə deyək, sərt meşəlikdən keçir, dağlıqdan keçir. Orada sərhədlər tam müəyyənləşə bilməyib, oradan kimlərsə o meşələrin arasından keçir. Bu sərhəd söhbəti deyil. O istənilən halda kontrabandadır, o sərhəddin pozulmasıdır. O düşmən fəaliyyətidir, cinayətkar fəaliyyətdir. Kimsə o hansısa bir dağ, meşə cığırı ilə Azərbaycana keçirsə, hansısa bir cinayətkar, silahlı dəstə və s. onun quru sərhədlərə dəxli yoxdur. İndi də hansısa təxribatçı Azərbaycana keçirsə, məsələn Rusiyadan,
İndi quru sərhədlər bağlıdır ki, o hansısa cığırla keçir, onun quru sərhəddə dəxli yoxdur. Bunu hər ehtimala qarşı dəqiqləşdirirəm mən ki, kimsə ürəyində fikirləşməsin ki, orada nəsə də baş verir, ola bilsin Rusiyadan hansısa təxribatçılar oradan Azərbaycana keçirlər. Görürsünüz, quru sərhədlərin bağlı olmağının qabağını almır. O təxribatçı onsuz da qeyri-qanunlu keçir. O gəlib pasportunu təhvil verib, X-ray-dən keçib keçmir Azərbaycanın sərhədinə. Yox, əgər Azərbaycan hakimiyyəti deyirsə ki, baxın, 21 ildir İlham Əliyev hakimiyyətdədir, ardıcıl olaraq, ondan əvvəl də 10 il atası hakimiyyətdə olub. Yəni, Azərbaycanın bu müstəqillik dövrünü, 31 ilini ata-oğul Əliyevlər iqtidardadır. Siz sərhəd buraxılış məndəqələrində təhlükəsizlik sistemi qura bilməmsiniz 31 ildə. Necə olur axı, böyük-böyük terror qruplaşmaları ilə savaş halında olan, məsələn, Türkiyə. Baxın, görün, sərhəddi də nə boydadır. Sərhəddinin də əksər hissəsi dünyanın ən qaynar nöqtələri ilə keçir. Suriya kimi, İraq kimi qeyri-sabit ölkələrlə uzun bir sərhəddə malikdir Türkiyə. 3 terror təşkilatı ilə açıq savaş halındadır Türkiyə. 10 milyondan artıq ölkəsində qanunsuz şəkildə ölkəyə girmiş miqrantlar var. O sərhəddini bağlayıbmı? Yox, sərhəddinə nəzarət edir. Bəs başqa ölkələr? Həmin, baxın, ağır bir savaş içində olan Ukrayna, Rusiya, böyük bir savaşın içindədirlər, qansız bir savaşın içindədirlər. Bacardıqları zərbələri bir-birlərinə vururlar. Kəşfiyyatlar açıq şəkildə bir-birilə düşmənçilik edir. Amma Rusiya mı sərhədini bağlayıb, yoxsa Ukrayna mı sərhədini bağlayıb? Bəs Avropa? Avropada bilirsiniz ki, bu miqrant axını milyonlarla insanın dünyanın hər yerindən Avropaya gəlməsi ümumiyyətlə orada siyasi böhran yaradır. Avropanın neçə ölkəsində məhz bu miqrant axınına görə, qanunsuz şəkildə Avropaya gələn ölkə insanlara görə hökumətlər dəyişir. O sağ radikal qüvvələr güclənir. Avropanın yapısı dəyişir ümumiyyətlə. Onun siyasi sistemi dəyişir. Baxın, görün, Almaniyada o Almaniya üçün alternativ radikal partiyası, sağçı partiyası, millətçi partiyası necə populyarlaşır? Fransadakı həmin Marine Le Pen'in sağ partiyası necə populyarlaşır? Eləcə də başqa ölkələrdə. Amma milyonlarla miqrant qəbul edən Avropa Birliyi sərhədlərini bağlayıb? Yox. Bütün dünya sərhədlərinə nəzarət edir. Zəhmət çəkin, siz də sərhədlərinizə nəzarət eləməyi öyrənin. Siz deməli, işinizin öhdəsindən gələ bilmirsiniz. Bunun hesabını sadə azərbaycanlı ödəməlidir. Baxın, görün, nə qədər insan bu 4 il yarımda hansı əziyyətlərə məruz qalıb? Sərhəd ticarət eləyirdi. Yüz minlərlə insan oradan dolanırdı, eləyə bilmir. Ucuz müalicə üçün gedirdilər, gedə bilmirlər. Qohumlarını görmək üçün, xüsusilə də Gürcüstanla bizim aramızda bölünmüş ailələrdə, elə İranla da var artıq belə ailələr, gedib gələ bilmirlər. Türkiyə ilə çox böyük bizim bağlarımız var. 100 minə yaxın bəlkə də tələbə oxuyur orada. Onların gediş-gəliş imkanları var. Nə qədər insanlar bu əziyyəti çəkirlər? Nədən ötürü? Siz sərhədə nəzarət eləyə bilmirsiniz. Quru sərhədlərə nəzarət eləmək bir neçə buraxılış məntəqəsidir də. O buraxılış məntəqəsinə bu boyda dövlətin nəzarəti indiyə qədər qura bilməməsinin heç bir bəraəti yoxdur. Əgər bunu həqiqətən də qura bilmirsə, deməli belə bir hakimiyyətin iqtidar olmağa heç mənəvi haqqı da yoxdur. Ona görə də hesab edirəm ki, əlbəttə ki, quru sərhədlərinin indiyə qədər bağlı qalması bir mənalı səhv Azərbaycan xalqının maraqlarına zidd hərəkətdir, mövqeydir, qərardır. Heç bir əsası yoxdur, heç bir əsaslandırması yoxdur. Və Azərbaycan hakimiyyətinin bacarıqsızlığını göstərir. Və Azərbaycan xalqına acımasız münasibətini göstərir. Milyonlarla insana məhrumiyyət yaşadır bu sərhədlərin bağlı qalması. Yaxşı, tutaq ki, lap belə bir anlıq təsəvvür eləyək ki, həqiqətən də təhlükəsizlik səbəbindən quru sərhədlər bağlıdır. O zaman bu təyyara biletlərinin qiyməti niyə görə at belindədir? Niyə görə? Təyyara biletlərindən məhz indi azaldığı milyardları qazanmalıydı Azərbaycan xalqından. Niyə görə monopoliyanı saxlayıb? Baxın, Avropa Birliyi ilə sərbəst səma sazişindən imtina edir Azərbaycan hakimiyyəti. Nədir o sazişin mahiyyəti? Avropanın, bilirsiniz, çoxlu ucuz aviareysləri var. Yəqin ki, hamınız eşidirsiniz Gürcüstandan, Ermənistandan necə ucuz aviareysər var Avropa paytaxtlarına. Azərbaycandan 5 dəfə, 7 dəfə ucuz. Onları buraxmırlar Azərbaycana. Azərbaycan hava yollarının qiymətləri ən yuxarıdır. Monopolistdir, milyardlar qazanıblar. Bax, bu illərdə, quru sərhədlərinin bağlı olduğu illərdə milyardlar qazanıblar. Yaxşı, təhlükəsizliyə görə bağlamışsan sərhədli.
normal maya dəyərinə vətəndaşa bilet sat, qoy təyyarı ilə incimədən, xərcə düşmədən gedib gəlsin. Yox, məqsəd qazanmaqdır. Necə qazanırlar? Təyyarədən bir qazanırlar. Bu, deməli, topdan satışdan bir qazanırlar. Baxın, o neçə yüz min adam ki, sərhəddən özü üçün ərzaq gətirirdi, gündəlik tələbat malları gətirirdi, ucuz qiymətə. Onun hamısı gəlmir. Bəs hardan alır adamlar? Baha qiymətə, öz monopoliyaları var axı. Böyük ticarətə kim baxır? Özləri baxırlar. Deməli, alırlar onu ucuz qiymətə xaricdən. O sərhəd ərazisində yaşayan insan ki, aldığı qiymətdən 5 dəfə, 7 dəfə baha qiymətə onu satırlar vətəndaşa. Pul qazanırlar. Ona görə də mən iddia eləyirəm ki, bu sərhədlərin bağlı saxlanmağının əsas məqsədi daha çox pul qoparmaqdır. Öz monopoliyalar üçün pul qoparmaqdır. Hərçənd ki, burada da böyük səhv var. Çünki bir tərəfdən qazanırlar, o bir tərəfdən itirirlər. Çünki onsuza ölkədə turizm də bunların əlində idi. Amma Rus sərhədlərinin bu qədər bağlı qalmağı turizmi bir sektor kimi məhv elədi. Biz Cənubi Qafqazdakı turizm perspektivlərini Azərbaycan hakimiyyətinin bacarıqsızlığı üzündən tam olaraq qaptırdıq Gürcüstana. Bizim Gürcüstandan nəyimiz əskiyidir ki? Bizim turistik baxımdan Gürcüstandan da böyük üstünlüklərimiz var idi. Amma bu illərin ərzində Gürcüstan turizm mərkəzinə çevrildi Cənubi Qafqazda. Azərbaycan turizmdən məhrum oldu, turizm gəlirlərindən də məhrum oldu və turizm, bilirsiniz, belə bir şeydir ki, insanlar alışdıqca genişlənir o bazar. İndi, məsələn, bir ilin ərzində 6-7 milyon insan Gürcüstana gedirsə, artıq onlar alışırlar, tanış olurlar Gürcüstandakı vəziyyətdən, gələn il bir də gələcəklər. Amma Azərbaycanda ildən ilə azaldı gələn turistlərin sayı, çünki bahalıdır, quru sərhədləri bağlıdır, yalnız bahalı aviabiletlərlə gələ bilərsən. Beləliklə, Azərbaycan hakimiyyəti bütün başqa məsələlərdə hansı bacarıqsızlığı göstərirsə, baxın, əziz həmvətənlər, burada bir təəccüblü bir şey yoxdur. Velosiped zavodunu işlədə bilməyənlərin normal sərhəd idarə eləyə bilməmələri çox təbiidir. Əgər sadəcə, bax, o turizm sektorunda normal bir bazar münasibəti qura bilməyən bir hökumətdən biz danışırıqsa, hansı ki, ən sadə sahədir də, insanların sadəcə əlin qolunu azad buraxacaqsan. Adicə o taksi bazarını belə sərbəst saxlaya bilməyən bir hakimiyyətin əlbəttə ki, sərhədləri yüksək səviyyədə idarə eləməsindən biz danışa bilmərik. Ona görə də hara gedirsən get, nəticədə ölkənin ayağındakı daş Azərbaycan hakimiyyəti onun bacarıqsızlığıdır, Azərbaycan xalqını düşünməməsidir.